Bəli, Will Smith'in o motivasiya yönümlü kitabıdır, həyat hekayəsindən bəhs edən bir kitabdır. Və o kitabın tanıtım şarxında indi hazırda ekranda görüntülərdə görürük. Sizin rəqsiniz də xüsusi olaraq yer alıb, sizin rəqsiniz 1 milyon şəxsin arasından seçilib. Danışın bu barədə, necə oldu, niyə məhz sizin rəqsiniz? Və bu uğur qarşılığında məncə sakit davranır Nail, çox belə sakit oturub, buyur, danış, dinləmək istəyirik səni. İlk öncə hər kəs salamlayıram və təbii ki, tamaşaçıları da salamlamaq istəyirəm. Hər kəsin sabahı xeyir olsun və çox təşəkkür edirəm ki, dəvət elədiniz. Belə deyim, mən Will Smith-i həqiqətən çoxdan izləyirəm. O insandan mən xüsusi bir enerji alıram, motivasiya alıram və kitabı çıxanda fikir gəldi ki, niyə də yox, yəni mən də qatılım, reklam edim. Amma heç gözləmirdim, fikrimdə yox idi ki, yəni ki, videolarını düşəcəm ya düşməcəm, sadəcə özümə görə, çünki sevdiyim bir şəxsdir.